İsmayıllı rayon polis şöbəsinin əməkdaşları əməliyyat tədbir keçiriblər və külli miqdarda narkotik vasitə aşkar edilərək qanunsuz dövriyədən çıxarılıb. Daxil olmuş məlumat əsasında İsmayıllı rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi, eləcə də onun əkini ilə məşğul olan İsmayıllı rayonunun Göytəpə kənd sakini Şamil Səfərov saxlanılıb. Göytəpə kəndi arasında meşə sahəsində 22 ədəd deməli kök üstə olan narkotik tərkibli çətənəb 2 kolları, bundan başqa 16 ədəd kök üstə olmayan çətənəb 2 kolları, eləcə də həmin narkotik tərkibli çətənəb 2 kolların yanında 1 kilogram 5 gram olan qurudulmuş marihuana aşkar edilərək götürülmüşdür. Özüm təzə-təzə istifadə eləməyə başlayırdım. Elə yabanlı halda toxumunu tapdım, əkdim. Mən elə bilirdim o yerdə bitən şeydi, heç demə ağac şəklində olurmuş. Onlar da yağış vurdu, nə vurdu, böyüdülər, oldular o boyda. Bax, indi necə peşmansınız mı? Əlbəttə ki, peşmanım. Faktla bağlı cinayət işi açılıb, istintaq davam etdirilir. Pərvanə Mustafayeva, Əfqan Səlimov, İsmayıllı.